Dövlət İqtisad Universitetində doktorantların və gənc alimlərin 19-cu Respublika Elmi Konfransı başlayıb. Konfrans Milli Elmlər Akademiyasının 70 illiyinə həsr olunub. Təhsil Nazirliyinin təşkilatçılığı ilə doktorantların və gənc alimlərin 19-cu Respublika Elmi Konfransı keçirilir. 2 gün davam edəcək toplantıya 20 ali təhsil müəssisəsi və Milli Elmlər Akademiyasından 414 tezis təqdim olunub. Doktorantların və gənc tədqiqatçıların məruzələrinin dinlənilməsi və müzakirəsi üçün yaradılan 15 bölməyə tanınmış alimlər rəhbərlik edəcək. Dövlət İqtisad Universitetinin rektoru Ədalət Muradov bildirib ki, belə tədbirlər həm gənc alimlərin, həm də elm müəssisələri arasında əlaqələrin güclənməsinə xidmət edir. Təhsil naziri Mikayıl Cabbarov isə bu konfransın doktorantlar və gənc tədqiqatçıların elmi yaradıcılığını stimullaşdırmaq, həmçinin onların yaradıcılıq potensialını inkişaf etdirmək məqsədi ilə həyata keçirilən növbəti tədbirlərdən biri olduğunu dedi. Vurğuladı ki, ali təhsil müəssisələri və elmi tədqiqat institutlarının maddi-texniki bazası əsaslı şəkildə gücləndirilib. Ali təhsil müəssisələrində elmi tədqiqatların aparılması üçün bütün zəruri şərait yaradılıb. Gənc alim və tədqiqatçıların əməklərinin stimullaşdırılması üçün müxtəlif layihələr və dövlət proqramları bugün uğurla həyata keçirilir. Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə isə elm sahəsində aparılan islahatlardan danışdı. Bildirdi ki, bugün Azərbaycanın davamlı və dayanıqlı inkişafının elmi əsasları var və bu əsasların hazırlanmasında gənc alimlər də yaxından iştirak edir. Digər çıxış edənlər də konfransın əhəmiyyətindən danışdılar. Plenar iclasdan sonra konfrans işini bölmələrdə davam etdirib. Surxay Takişiyev, Qurban Hüseynov, Gövhər Eybətli xəbərlər.